Salam, Real İnterviu efirdədir. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə Vətən Müharibəsi Memorial Kompleksli və Zəfər Muzeyinin yaradılması üzrə işlər gedir, davam etməkdədir və son məlumatlara görə konsepsiyanın hazırlanması artıq yekunlaşıb və bu konsepsiyada yerli və xarici ekspertlər iştirak edib və hazırda da bizim qonağımız Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Muzey İşi və Mədəni Sərvətlərə Nəzarət Şöbəsinin müdiri və eləcə də sözü gedən məsələlərin bu prosesdə fəal şəkildə iştirak edən Nərgiz Abdullayevədir. Nərgiz xanım, hər vaxtınız xeyir, hoş gəlmişsiniz. Hər vaxtınız xeyir, Kəmal müəllim. Nərgiz xanım, ümumiyyətlə Vətən Müharibəsi Memorial Kompleksli və Zəfər Muzeyi. Gəlin əvvəlcə bu iki anlayışı bir qədər fərqləndirək, qısa da olsa və sonra artıq konsepsiyaya keçid edək. Buyurun. Təşəkkür edirəm Kamran müəllim, həm Real TV-yə, həm şəxsən sizə ki, bugün bizi bura dəvət etdiniz. Qeyd etdiyiniz kimi, Cənab Prezidentin müvafiq sərəncamına uyğun olaraq Vətən Müharibəsi Memorial Kompleksi və Zəfər Muzeyinin təşkili Bakı şəhərində planlaşdırılır. Bu istiqamətdə artıq işlərə başlanılıb və bu sərəncama istinad olaraq Mədəniyyət Nazirliyinə qeyd edilən muzeyin konsepsiyasının hazırlanması işi tapşırılmışdır. Siz qeyd etdiniz ki, biz bu anlayışları ayıraq, memorial kompleks və muzey. Bunlar daha çox izah edək. Bəli, bəli. Bu yəni, tam şəkildə bir kompleks şəklində olacaq. Həm muzey, həm muzeyin memorialı. Bununla da bağlı bir sıra təkliflər var. Yəni, bu memorial necə olacaq, hansı şəkildə təqdim olunacaq, muzeyin binası, hansı arxitektur formada nümayiş etdiriləcək və konsepsiyaya gəlsək, mən demək istərdim ki, artıq bu sərəncam imzaladıqdan sonra Nazirlik tərəfindən bu istiqamətdə işlərə başlanılıb və ilk növbədə işçi qrupu müəyyən edilib, həm dövlət orqanlarının iştirakı ilə olan əsas işçi qrupu və Mədəniyyət Nazirliyinin özünün daxilində, daxili işçi qrupu biz onu adlandırırıq, təşkil edilmişdir. Bu daxil işçi qrupuna tək Mədəniyyət Nazirliyinin əməkdaşları deyil. Yəni, bu mövzuya uyğun olan, bu mövzu ilə bağlı işləyə bilən ekspertlər cəlb olunmuşdur. Həm tarixçilər, həm ekspertlər, həm cəbhə bölgəsində fotolar, materiallar hazırlayan bizim həm fotoqraflar, həm digər insanlar cəlb olunmuşdur və biz bu işçi qruplarının həm dövlət qurumlarından birlikdə, həm daxili işçi qruplarının iclaslarını keçirdik və belə deyək, bu konsepsiyanın ilkin versiyasını təqdim elədik və orada verilən bütün təkliflər bu konsepsiyaya əlavə olundu və bir yekun şəkildə aidiyyəti üzrə təqdim olundu. Xarici ekspertlərə gəldikdə isə biz muzeyin konsepsiyasının hansı müasir tələblərə, hansı müasir formada bunu nümayiş etdirə bilərik sualı ilə bu xarici ekspertlərə müraciət etdik və onların dəstəyi ilə belə bir ümumi konsepsiyanı hazırlaya bildik. Aha, deməli, konsepsiyanın hazırlanmasında dünyada mövcud olan bu cür analoğu olan muzeylərin nümunəsi əsas götürülür və bu da əlbəttə ki, özünü xarici ekspertlərin dəvət olunması ilə göstərir. Nərgiz xanım, mən muzeyin eksponatlarının yığılması məsələsinə keçid etməzdən öncə bir məsələyə xüsusi toxunmaq istərdim. Çünki son vaxtlar, xüsusilə də bu sərəncam veriləndən qısa müddət sonra sosial şəbəkələrdə Zəfər Muzeyi kompleksinin, ümumiyyətlə Vətən Müharibəsi Memorial Kompleksi və Zəfər Muzeyinin bir eskizini biz sosial şəbəkələrdə gördük, müşahidə etdik və kifayət qədər çoxlu paylaşımlar var idi və hər kəs də bugün də həmin o eskizi məhz gələcək kompleksin bir eskizi kimi qəbul edir. Və o məsələyə biz istərdik aydınlıq gətirək ki, bu eskiz həqiqətən də həmin o aypara ulduz, həqiqətən də məhz Vətən Müharibəsi Memorial Kompleksi və Zəfər Muzeyinin eskizidir, yaxud bu sonradan dəyişdiriləcək, yaxud ümumiyyətlə bunun aidiyyatı yoxdur sizin təqdim etdiyiniz konsepsiyaya. Bax, istərdik ki, bu məsələyə
bu məsələ ilə bağlı tamaşaçılarımıza aydınlıq gətirəsiniz. Buyurun. Çox sağ olun. Çox yaxşı ki, siz bu məsələni də qeyd etdiniz. Bilirsiniz, bu vətən müharibəsi qələbəsi sözsüz ki, bu bizim xalqımızın bərabərliyi, vətənpərvərliyi nəticəsində də həyata keçirildi. Azərbaycan Respublikasının prezidenti, Ali Baş Komandanın rəhbərliyi ilə biz bu qələbəni əldə etdik və hamının, bütün xalqımızın sevincinin həddi hüdudu yoxdur. Siz də bunu bilirsiniz. Və bu sərəncam imzalandıqdan sonra bizə çoxlu sayda müraciətlər gəlir. İlk növbədə bu muzeyin bu xarici görünüşü ilə bağlı müxtəlif sayda eskizlər təqdim olunur. Həm nazirliyə, həm də ki, insanlar özləri yəni bu işə cəlb olunmaq istəyirlər və biz də bir çox insanlarla görüşmüşük, layihələri biz baxmışıq, müzakirə etmişik. Bu layihə, bu Ayparayla olan layihə, bu yəni Mədəniyyət Nazirliyi tərəfindən və rəhbərlik tərəfindən təsdiqlənməmiş bir layihədir. Sadəcə təsdiqlənməyib bir vətəndaşın özünün belə deyək, şəxsi təşəbbüsüdür və biz xahiş etməkdə istərdik ki, yəni bizim Mədəniyyət Nazirliyinin rəsmi məlumatları verildikdə də adətən bu Ayparanı istifadə edirlər, amma bu yəni bugünkü gündə tam uyğun gəlmir. Çünki belə bir eskiz yoxdur və təsdiq olunmayıb. Nərgiz xanım, konsepsiyanın müəyyən hissələri olacaq, belə də təklif olunub. O hissələr barədə əgər mümkündürsə, tamaşaçılarımıza məlumat verərdiniz. Bəli, bizim konsepsiya, ümumiyyətlə muzeyin özü, yəni konsepsiya uyğun olaraq 8 hissədən ibarət olacaq və əsas istiqamətləri mən sizə demək istərdim. Bəli, sadalaya bilərəm. Hər bu 8 hissənin özü də hər bir hissəsi bir neçə hissəyə bölünür belə deyək və əsas bu istiqamətləri sizə demək istərdim. Deməli bizdə birinci hissə, birinci zal belə deyək, tarixi həqiqətlər zalıdır. Burada Qarabağın tarixi ən qədim dövrlərdə 2020-ci ilin sentyabrına dək göstərilməsi nəzərdə tutulur. İkinci istiqamət dəmir yumruq əməliyyatıdır ki, bu da bizim 27 sentyabr tarixindən başlayan və 10 noyabr tarixinə dək davam edən Azərbaycan ordusunun əks hücum əməliyyatıdır. Növbəti bizim hissə, növbəti zal Şuşanın alınmasına yönləndiriləcək. Çünki bu möhtəşəm bir əməliyyat oldu və biz onu təklif elədik ki, ayrıca olaraq bu muzeydə ya diorama şəklində və ya digər müasir texnologiyalar vasitəsilə nümayiş etdirək. Dördüncü zalda Torpaq uğrunda ölən varsa vətəndir adlı zalıdır. Burada biz bu Vətən müharibəsində qəhrəmanlıq göstərmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin zabit və əskərləri haqqında məlumatları təqdim etməyə planlaşdırırıq. Bunu da yəni biz təklif etdik ki, müasir formada təşkil olunsun və belə bir ideya da var ki, bu məlumatların mütəmadi, yəni bilirsiniz ki, material çoxdur və insanlar bu muzey təşkil olunandan sonra da müraciət edib əşyaları, materialları təqdim etmək istəyəcək. Bəli, biz o barədə ayrıca danışacaq. Bəli, ona görə biz bunu daha müasir formada təqdim etməyi təklif etmişik ki, mütəmadi olaraq bu digital texnologiyalar vasitəsilə bunu çox rahat şəkildə biz yeniləyə bilək, əlavə edə bilək ora materialları. Aha. Beşinci zal xatirə zalıdır. Burada vətən müharibəsi dövründə həlak olmuş hərbi və mülki şəxslər barədə məlumatların verilməsidir. Altıncı hissədə Şəhidlər Ölməz elektron kataloqunun təqdimatı planlaşdırılır və yedinci hissədə
Ümumiyyətlə, müharibənin bu 3D installasiya və video vasitəsilə təqdimatıdır. Ümumi bütün bu müharibənin gedişatına həsr olunmuş, belə deyək, video təqdimat 3D mapping vasitəsilə. Amma mən onu da əlavə etmək istərdim ki, bizdə iki böyük istiqamət var. Bu birinci və ikinci zaldır. Birinci zal bizim tarixi həqiqətlər zalıdır. Və burada mən hamısını sadalamasam da, yəni qeyd etmək istərdim ki, bu dedim Qarabağın tarixindən başlayaraq, Qarabağ orta əsrlərdə, Qarabağ xanlığı, ermənilərin Azərbaycana köçürülməsi, bundan öncə bu Qafqaz Albaniyası haqqında mütləq şəkildə ayrıca olaraq məlumatların təqdim olunması, Azərbaycanlılara qarşı ilk soyqırım tədbirləri, Qarabağ 17-20-ci illərdə, Heydər Əliyevin Qarabağda quruculuq işləri, Qarabağ münaqişəsinin başlanğıcı, siyasi hakimiyyət uğrunda mübarizə və torpaqların taliyi, yəni Xocalı soyqırımı və s. Heydər Əliyevin Respublika rəhbərliyinə qayıdışı, dövlət və ordu quruculuğu, İlham Əliyevin və dövlət və ordu quruculuğun yeni mərhələsi, aprel döyüşləri, günlük əməliyyatı, yəni bu hissə 21 hissədən ibarətdir. 21 hissə var. Bəli, bəli. Yəni, birinci zal özü 21 hissədən ibarət olacaq. Yəni, mən burada ancaq bir qismini sizə söylədim. Çünki böyük bir həcmdə materiallardır. İkinci hissə isə mən əsas bu hissələri deyirəm, hansılar ki, öz həcmi ilə də fərqlənir. Dəmir yumruq əməliyyatı zalıdır ki, burada da bizdə 11 hissənin təqdim olunması planlaşdırılır. Bu, Ermənistanın hərbi təxribatları haqqında məlumat, Cənab Prezidentinin dövlət başçısı, sərkərdə və diplomat siyasəti ilə bağlı məlumatlar, Ermənistanın dövlət terrorizmi haqqında məlumatlar, Bir Millət İki Dövlət adlı hissə olacaq. Burada biz Türkiyə Cümhuriyyətinin Azərbaycana dəstəyin verilməsi, həmişə qardaş ölkənin bizim yanımızda olması haqqında məlumat. Eyni zamanda biz tək Türkiyə deyil, digər bizə dəstək olan ölkələr haqqında da burada məlumatın təqdim olunmasını planlaşdırırıq. Bunu əlavə etmişik konsepsiyamıza. Azərbaycan ordusunun pualları və digər, yəni burada çoxdur, ayrı-ayrılıqda bizim rayonların, kəndlərin azad edilməsi haqqında məlumatlar, bizim böyük qayıdışımız haqqında məlumatlar və s. Yəni bunlar əsas, belə deyək, iki hissədir ki, biz bunu ətraflı şəkildə anba-an muzeydə təqdim eləməyi təklif etmişik. Yəni, bütün bu danışılanlardan və ilk dəfə olaraq yeri gəlmişkən, Real TV-nin eferində səsləndirdiyiniz konsepsiyanın o müəyyən istiqamətlərindən belə aydın olur ki, təkcə 27 sentyabrdan sonra deyil, 27 sentyabra qədər olan bir tarixi dövr, hətta bir neçə yüz il belə deyək, məhz Zəfər Muzeyində öz əksini tapacaq, sərgilənəcək. Yəni, bu konsepsiyanın əsas mahiyyətini təşkil edir və əlbəttə ki, 44 günlük vətən müharibəsi. Nərgiz xanım, biz bayaq əslində bir kiçik anons verdik. Eksponatlar muzeyin çox vacib, belə deyək, hissəsidir. Yəni, muzeyin əsas daşıyıcılarıdır. Eksponatlar bugün necə yığılır? Eksponatların bugün məhz bu şəhid ailələri, qazi ailələri tərəfindən gətirilib, qazilərimiz tərəfindən gətirilib təhvil verilməsi necə gedir? Yəni, nələr yığılıb, belə deyək? Və əlbəttə ki, nələr planlaşdırılır? Yəni, keçən dəfə də yadımdadır ki, siz müraciət etmişdiniz ki, insanlar öz evlərində saxlamasınlar, gətirsinlər vətən müharibəsi ilə bağlı əşyalarını muzeyə təhvil versinlər. Bu, daha təminatlıdır, dövlət qorunmasıdır. Bax, bu haqda istərdik ətraflı danışaq. Çünki eksponatlar çox vacib amildir. Bəli, çox düzgün qeyd etdiniz ki, hər bir muzeyin əsas tərkib hissəsi onun fondudur.
Ve bu istiqamette biz de ayrıca olarak işçi grubu yaradılıb ve biz ictimaiyyete müraciət etmişik Nazirliğin rəsmi səhifələri vasitəsilə. Eksponatların toplanması Azərbaycan İstiqlal Muzeyində həyata keçirilir. İstiqlal Muzeyində davam edir toplanma. Davam edir və artıq belə bir məlumat da vermək istərdim ki, 110 şəhid ailəsi tərəfindən əşyalar təqdim olunub və 2000-dən artıq eksponat artıq toplanılıbdır bu muzeydə. Müraciətlər, yəni müraciət olunandan sonra şəhid ailələridir, qazilərimizin ailələridir. Onlar sağ olsunlar, biz onlara çox böyük təşəkkürümüzü bildiririk ki, onlara çox doğma olan bu şəhidlərimizin əşyalarını bizə təqdim edirlər və biz onları qoruyub saxlayırıq. Onların hamısının fotofiksasiyası aparılır, aktlaşdırılır, yəni təhvil təslim işləri aparılır və Nazirlik tərəfindən bu eksponatların saxlanılması, düzgün qorunması üçün də xüsusi həm qablaşdırılma, həm otaq şəraiti və s. yəni bunlar yüksək səviyyədə təmin olunur. İnsanlar özləri də gəlib baxırlar, ailələr, uşaqlar. Və kataloq da artıq hazırlanır paralel. Bəli, bəli. Onlar hamısı elektron şəkildə qeydiyyata alınır. Biz mütəmadi olaraq bir neçə ay bundan öncə bizim rəsmi internet səhifəmizdə də Zəfər Muzeyinin ilk eksponatları adlı belə bir deməli məlumat verdik və orada ilk daxil olan eksponatları təqdim etdik. Eyni zamanda bizim vətəndaşlardan da başqa bizim dövlət orqanları tərəfindən də eksponatlar təqdim olunur. Müdafiə Nazirliyidir, ANAMA'dır, Təhlükəsizlik Xidmətidir və digər, yəni mən hamısını sadalamadım. Bütün dövlət qurumları bu sahəyə uyğun olan, bu deməli mövzu uyğun olan dövlət orqanları tərəfindən də bizə eksponatlar təqdim olunur, hərbi qənimətlər təqdim olunur və digər materiallar və bu iş davam etdirilir və biz çox şadıq ki, ictimaiyyət bizə dəstəkdir və biz bu işi davam etdiririk. Nərgiz xanım, ümumiyyətlə, təxminən konsepsiyanın təsdiq olunması və orada işlərin başlanması nə zamandan planlaşdırılır? Var mı belə bir təqvim planı? Bununla bağlı belə dəqiq təqvim planı yoxdur. Biz yəni konsepsiyanı tədbirlər planı deyək ki, yəni. Bəli, tədbirlər planı var. Ümumiyyətlə bu tədbirlər planı bizim dövlət orqanları arasında belə bir bölgü belə deyək də tədbirlər planıdır. Yəni hansı sahələr, hansı dövlət orqanları tərəfindən materiallar kim tərəfindən təqdim olunacaq? Biz bu bölgünü aparmışıq. O tədbirlər planı bizdə var. Yəni mən sizə bundan öncə də dedim ki, iclaslarımız olub. Amma əsas tarixlər qeyd olunmayıb. Çünki biz konsepsiyanın təsdiqini gözləyirik. Konsepsiya təsdiq olunsa, yəni bu bir layihədir təqdim olunub. Bu işlərin davam etdirilməsi, artıq daha detallı şəkildə işlənilməsi nəzərdə tutulur. Nərgiz xanım, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və Zəfər Muzeyi ilə bağlı eksklüziv məlumatları, eksklüziv deyək, çünki doğrudan da konsepsiyanın müddalarını, onun istiqamətlərini biz ilk dəfə idi ki, eşidirdik, tamaşaçılarımız ilk dəfə eşidirdilər. Minnətdarıq bu məlumatları, bu zəruri məlumatları çatdırdığınıza görə və uğurlar diləyirik. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Sağ olun. Sağ olun. Qeyd edək ki, biz Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə hazırda işləri aparılan, yəni hazırlıq işləri və inşa işlərinə hazırlıq prosesi gedən Vətən Müharibəsi Memorial Kompleksli və Zəfər Muzeyi ilə bağlı söhbətləşdik və bizim həm söhbətimiz Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Muzey İşi və Mədəni Sərvətlərə Nəzarət Şöbəsinin müdiri Nərgiz Abdullayeva idi. İlk dəfə olaraq biz Real TV-nin efirindən məhz Zəfər Muzeyi konsepsiyasının bəzi vacib istiqamətlərini, bölmələrini diqqətinizə çatdırdıq. Salamat qalın.